Təşkilatı və Dövlət Sərhəd Xidməti ilə birgə Həmrəylik düşərgəsinin açılış mərasimi keçirilib. Mərasim Dövlət Sərhəd Xidmətinin hərbi orkestrinin ifasında dövlət himni səsləndirdikdən sonra açıq elan edilib. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov Həmrəylik düşərgəsinin asan könüllərin növbəti yay məktəbi olduğunu qeyd edib. Bildirilib ki, digər yay məktəblərindən fərqli olaraq bu dəfəki düşərgə daha çox hərbi formada təşkil olunub. 5 gün ərzində asan könüllərin Laxıcın tarixi və mədəniyyəti ilə daha yaxından tanış olacaq. Və layihənin Azərbaycanın digər kənd və qəsəbələrində də davam etdiriləcəyi qeyd edilib. Rəsmi hissə başa çatdıqdan sonra isə qonaqlar Həmrəylik düşərgəsinin keçirildiyi ərazidə Dövlət Sərhəd Xidməti tərəfindən yaradılmış çadırlara və yeməkxanalara baxış keçiriblər. Layihə çərçivəsində bir-birinə maraqlı tədbirlər, təlimlər keçiriləcək və müxtəlif turlar təşkil olunacaq. Düşərgə zamanı həmçinin dövlət rəsmiləri və Milli Məclisin deputatları ilə görüşlər də nəzərdə tutulub. Asan könülləri bu günlərdə növbəti yay məktəbi ərzində Lahıc qəsəbəsində Azərbaycan mədəniyyəti, Azərbaycan tarixi ilə daha dərindən tanış olacaqlar və bildiyiniz kimi bu illəri multikulturalizm çərçivəsində biz Azərbaycan mədəniyyətinin tərkib hissəsi olan, tarixin tərkib hissəsi olan Lahıc mədəniyyətini gənclərimizə daha yaxından tanıtdıracağıq.